Çünki reallıqla uzlaşmayan bir vəziyyətdir. Bu dəqiqə Sabah belə Qarabağla çempionluq mübarizəsində hələ tam hazır deyil. Nəinki Turan Tovuz. Daha yaxşı büdcəyə malik Neftçi, düzdür, vəziyyət orada bərbaddır. Amma Turan Tovuzun belə danışmaqları, daha doğrusu Ehtiram bəyin bu cür şuar tipli ifadələri mən elə bilirəm ki, həm Qurban Berdiyevi, həm də komandanı bəzən lazımsız təzyiq altına salır. Çempionluq uğrunda oynamaqla bizim potensialımızın arasında, iddiamızla potensialımızın arasında uçurum deməyim, çox böyük bir fərq var. Bu da elə bilirəm ki, komandanı əzir. Ondan başqa, çox sevindik ki, stadionun ot örtüyü meydançadan dəyişildi və oradan da artıq göründü ki, klub da biraz səriştəsiz və təcrübəsizdir. Ot örtüyü dəyişilib, çox böyük xərc çəkilib ora. Amma yararsız vəziyyətdədir, keyfiyyətli vəziyyətdə deyil. Hələ və mənə də qəribə gəlir ki, daha yaxşı iqlim şəraitinə malik, yəni biraz da olsa daha yaxşıdır, çox ciddi fərq yoxdur. Qəbələdə superdir, kökünü necə qoyublarsa hələ də pozulmur o ot örtüyü. Amma niyə burada alınmadı, Bakıda alınmır, Tovuzda alınmır və s. və s. Mən elə bilirəm ki, bu məsələdə tələsmək lazım deyildi. Elə ot örtüyünün vaxtından əvvəl açılması və o çempionluğa oynamaqlar kimi kompleks ifadələri bir yerə toplayanda belə bir qənaətə gəlmək olur ki, deyəsən Ehtiram bəy doğrudan da azarkeş kimi danışır və azarkeş kimi də düşünür, idarə edir. Yəni, sırf azarkeş kimi, emosiyalara bağlı və ora qapılıb